ixtiyar verib o dərəcədə danışasın. Konkret cavab istəyəcəm Türkan xanım sizdən. Səhər ayıldım ki, ilahi, bütün saytlar, bütün hər kəs bizi paylaşır. Soyuqda donmuşuq da, yəni o pəncərə var ha, o pəncərəni kloqla bağlamışıq, anar, kloqla bağlamışıq. Amma qalmışam mən o evlərdə. Bugün mənə çıxıb kimsə deyəndə ki, nə oxuyursan, Hoş gördük Türkan xanım. Hoş gördük Anar. Hoş gördük. Necəsiz? Çox əla. Sizi gördüm, çox yaxşı oldum. Təşəkkür edirəm dəvətiniz üçün. Şükür bugünkü günə gəldi, çıxdı. O da qismət, dəyişən cavab var. O da hər adama nəsib olmur. Anarın o qızıl əlləri nəyəsin. Çox sağ ol. Ümumiyyətlə, dəyişimlərə münasibətiniz necədir? Belə deyim də, o deyir, ürək eləmək lazımdır. Məndə var o. Sizi daha yaxından tanıyaq. Türkan Vəlizadə. Heç bir ləqəb yoxdur. Çünki adətən yeni nəsildə siz də onlardan biri olduğunuz üçün daha çox ləqəbdən istifadə edirlər. Türkan Vəlizadə ləqəbsiz. Elə 2008-ci ildə Azərbaycanda olandan Türkan Vəlizadə olaraq qalmışam. Amma bir açıqlama vermək istəyirəm. Familiyam Vəlizadə deyil. Vəliyeva. Yox. Onu ilk burada açıqlaya bilərsiniz. İlk burada açıqlayıram. Familiyam Əmir Aslanovadır. Mən Vəlizadə götürmüşüm. Onun da açıqlaması, deməli, nəsildə, kökdə həm Əmir Aslanov, həm Vəlizadə Vəliyevlər var. Və biri babamın familiyasıdır, biri babamın babasının familiyasıdır. Mən babamın babasının familiyasını götürmüşüm. Amma sənətdə Əmir Aslanova gelir. Nə əcəb o Əmir Aslanov? O əslində çox uzun olduğuna görə onu götürmədim anır. Fikirləşdim ki, Vəlizadə daha yaxşıdır. Əslində Vəliyeva da eləmədim Vəlizadə. Bəs Türkan adı hardan irəli gəlir valideynlər bizdən soruşmuşsunuz? Türkan adı 90-cı ildə Türkan anadan olanda mən Bibimgil kinoya baxırmışlar. Türkan'ın... Yəqin Türkan Şoray'da. Türkan Şoray'ın kinosu gedirmiş. O kino gedən zaman Bibimgil televizora baxıb və fikirləşiblər mən xəstəxanada olanda elə ad olsun Türkan. Və bu ad Türkan üçün mənim həm uşaqlıq Türkan üçün, həm böyük Türkan üçün çox böyük uğurlar gətirdim. Uşaqlıqdakı Türkan çox əziyyət çəkdiyinə görə bugünkü Türkan amma xoşbəxt. Məhz növbəti sualım da elə ondan ibarət idi. Çox keçmişə gedmək istəmirəm ki, çox müsahibələrinizdə demişsiniz ki, çox əziyyət çəkmişsiniz. O haqda da bilmək istəyərdim. 8 yaşında anar getmişəm məktəbə. Artıq 1-2 il gecikmişəm. Çünki balaca bacıma baxmağa görə, bacım yeni anadan olmuşdu. Eyni zamanda bütün mamaya kömək eləmək üçün biz 3 bacı olmuşuq. Mamaya kömək eləmək üçün 1 yaş... 2 yaş gec getmişəm məktəbə və evin bütün yükü demək olar ki, çiynimdə idim. Səhər tezdən dururdum, çörək yoğururdum, yeməyi bişirirdim, bacıma baxırdım, gəzdirirdim, sonra çörək bişirirdim, yeməyi hazırlayırdım, paltarlar hazır olurdu. Günüm bunu ilə başlayırdı və bununla da bitirdi. Amma dərs oxumaq da var idi. Əslində, bax, elə onu vurgulamaq istəyirdim, elə tamaşaçılara demək istəyirdim ki, təhsil çox böyük bir yatırımdır. Yəni, gənc xanımlar, bəylər, özəlliklə də bölgə hissədə gənc xanımları təhsilləndirmək lazımdır. Çünki təhsil çox vacib bir amildir. Mən məktəbi çox yaxşı oxumuşam. Gəncədə oxumuşam, 18 nömrəli məktəb. Amma çox yaxşı şagird olmuşam, əlaçı olmuşam. Hər zaman sinifkom olmuşam, 11-ci sinifə qədər. Bütün qiymətlərim 5-dir. Hal-hazırda da evdə olan o dəftərçə var, onda belə. Və universitetə daxil oldum, sadəcə olaraq imkansızlıqdan, belə deyim, pullu təhsilə düşmüşdüm. Davam elətdirə bilmədim. Amma indi də gec deyil. Fikirləşirəm ki, İncəsənət Universitetinə mütləq qəbul olmalıyam. Çünki, Anar, bilirsiniz, O keçdiyim əziyyətli yollar var idi və arzuladığım arzularım var idi uşaqlıqdan. Onların hər birini demək olar ki, yerinə yetirmişəm. Həyatda bir arzum qalıb, arzular çox olur əslində, amma bir arzum qalıb
o da ailə qurmaqdır, onu da artıq düşünmürəm. Və fikirləşirəm ki, əsas insan canının sağlamlığıdır, o da qismətdən asılıdır. Niyə düşünmürsən ailə qurmağa? Artıq yoruldum o söz deməkdən. Nə qədər deyəcəm ailə-ailə. Bu qismət olmalıdır ki, bu ailə olsun, amma bugün hal-hazırda fikirləşirəm ki, mənə uyğun elə bir insan yoxdur. Sevdiyin olub? Olub. Bugün belə fikirləşirəm ki, ümumiyyətcə sevgilə deməkdir və o anlamı hələ də dərk edə bilmirəm. Fikirləşirəm ki, bugün əgər sevgi olsa da belə məndə, o ancaq ailə quracağım insan üçün ola bilər. Çünki məncə artıq bugündən sonra 33 yaşımda Türkanın sevgisi ancaq ailəyə ola bilər. O yaşda deyiləm uşaq yaşında ki, uşaq yaşında sevmişəm. Sevmişəm deyilə ki, bilməm o sevməkdir nədə, amma yəni, o da ki, alınmadı. Hal-hazırda Türkan Vəlizadə estrada müğənnisiz, düzdür? Mən bugün belə o oxuyan sənətçi dost deməyəcəm, çünki sənətdə dost yoxdur. Bugün oxuyan o həmkarlarım belə, çıxıb o efirlərdə çox böyük-böyük danışanda və o neçə illər ömrünü bu sənətə qoyan sənətçilər haqqında danışanda və onlara cavab qaytaranda mən çox pis oluram. Bəlkə də o insan haqsız ola bilər, o sənətçi sənə çıxıb sənin haqqının nəsə şəxsiyyətinə toxunar, təbii ki, sən ona öz cavabını verə bilərsən. Amma sənət baxımdan əgər o sənə deyirsə, məncə susmaq daha gözəldir və susmaqla, öz işinlə ona, sənətinlə ona nəsə bildirə bilərsən. Yoxsa ki, çıxın o şəxsi həyat haqqında ona söz atın, buna söz atın, məncə o yaxşı bir şey deyil. O zaman Azərbaycanın vaxtında belə estrada ilə və münsiflər bizim dəyərli xalq artistimiz Roya Ayxan, Flora Kərimova, İlhamə Quliyeva, Azər, jurnalist, sonra bir aktyorumuz, aktrisamız var deyə adımdan çıxıb. Bunlar olublar, yəni bu qədər müsiflərin qarşısından keçmişəm, gəlmişəm və estrada ilə gəlmişəm. Sadəcə olaraq o estradanı oxuya-oxuya anab gördüm ki, mənə dəstək olan yoxdur. Və bugünkü gün belə mən hər zaman təşəkkürümü Pərviz Bülbüləyə bildirirəm. Təbii ki, istedadım olmasaydı, mən heç üzə çıxa bilməzdim. Amma bugün Pərvizin məsəl üçün mənə köməyi oldu neçə il bundan öncə, o da mənim üçün böyük bir uğuruydu. Mən də təşəkkürümü hər zaman bildirirəm, yəni uzaq olsaq da belə bir-birimizdən. Yəni, oxuduğunuz janr daha çox estrada janrıdır. Anar, YouTube-da bu yaxınlarda bir-iki veriliş oldu ki, orada gördüm bəziləri danışdılar mənim haqqımda. Konkret. Hə, mən müsahibə verdim, dedim ki, mənim haqqımda danışdığınıza gedin bir YouTube-da açın, mənim oxuduğumu estrada mahnılarına baxın, bir onu vərəqləyin, ondan sonra mən kimisə haqqından danışsam, mən gedib bir onun tarixçəsini vərəqləyərəm. Kim danışmışdır ki, siz haqqda? İnarsan, onlar yadıma gəlmir. Yadıma salacam ama bir ilişkədə gedə. Mütləq. Hə, demişdilər ki, çəkəcəm, ad çəkəcəm. Buyurun. Mən anama əslində söz vermişəm ki, heç kim adını çəkməyəcəm. Amma çəkməliyəm. Çünki bu mənim işimdir. Mən kimsə şəxsiyyətinə, şəxsi həyatına toxunmuram ki, mən iş barəsində, işimiz barəsində danışırım. Nigar Şabanova çox yaxşı da normal münasibətimiz var idi. Və elə təzəlikcə də, yeni də verilişə çıxmışdıq bir yerdə. Orada mənim oxuduğum mahnı var idi, bizim gecəmiz. Və hal-hazırda da o mahnı çox sevilir. Və o mahnı nə o dırnaq arası olan mahnılardan deyil. Və bilirəm ki, illər keçsə də o bizim dəyərli sənətkarımız hal-hazırda, Nasibəri xanım Dostəliyevə salamlıyıq buradan. O qədər sevir ki, o mahnını anar bizim gecəmizi, o qədər sevir və o xanım ilk olaraq mənə dedi ki, Türkan dedi, mənim dedi, mənim göz yaşımı görməyəcəksən, nə olar Allahımla millət ağlayan vaxtı, mən sənin bizim gecəmizə, yəni, ağladım. Nigar xanıma cavabınız nə oldu? Nigar xanıma cavabım, Nigar xanım çıxdı, dedi ki, Türkan xanım, mən digər sənətçi dostumuzun adını çəkməyəcəm, bəlkə düzdürməz, amma Nigar xanım çıxdı, dedi ki, Türkan Bəlizadə və deyim də Şəbnəm Tovuzdur, bizim sənətimizin, belə deyim, nəyi dedi, bilmədim, uçurumu dedi, nəsə belə bir söz işlətdi.
Mən sizə bir dənə açıq şəxsən öz adımdan bir söz deyim. Mən bir müddət İstanbulda yaşadım. Mən İstanbulda dəfələrcə taksiyə oturanda dəfələrcə, bir 10 dəfə ən azı oldu Şəbnəm Tovuzlu'nun mahnısını eşitirdim. Bəli, mən də onun şahidi olmuşam. Və qürur duyurdum, fərq eləmir. Yəni, nədir bu, nəyin iddiasıdır ki? Mənim üçün şəxsən, bir Azərbaycanlı olaraq fərq etmir, açıq sizə itiraf edirəm. Bu mənim şəxsi fikrimdir. Şəbnəm Tovuzlu nə oxuyur? Bəli. Hal-hazırda Türkiyənin Edirnə şəhəri və yaxud da başqa bir şəhərindən bir insan taksi sürücüsü maşını təsadüfədən oturanda onu dinləyibsə, bu qürur verici andır. Fərq eləmir. İlla ki, hamı gərək ariya oxumalıyıq. Dünyanın trendləri dəyişir. Yəni ki, yoxdur elə bir şey ki, ancaq zövqlər müxtəlifdir. Bankda işləyən ariya dinləyir, taksidə oturan bir balaca 6-8 ritmləri dinləyir. Ona görə də mən şəxsən qürur və videosunu da çəkib paylaşmışdım. Mən sözümü tamamlayayım ki, yəni Nigar xanıma da çox böyük hörmətim var hal-hazırda da. Və verilişlərin birinə düşdü. Qəşəng veriliş oldu, çəkiliş oldu, hər şey gözəl. Bu yaxınlarda gördüm ki, belə bir şey deyib. Sonra qayıdıb demişdi ki, mən o məna ilə deməmişdim. Mən Türkiyənlə Şəbnəmə ərk elədiyimə görə demişdim. Ərk eləyən insan eləmi, yəni necə deyim, kim ixtiyar verib o dərəcədə danışasın? Kim ixtiyar verib? Heç kim. Yəni ki, bunun deyir faciədir. Başa düşmədim mən. Sənə kim ixtiyar verib? Bilir. Sənə yox, sizə kim ixtiyar verib? Mən də demək istədiyim odur ki, yəni bu nəyin paxıllığıdır? Bu nəyi çəkəməmə? Bəli, öz dilinlə belə dedi ki, bugün şəhərə çıxaq. Bugün deyir, mən oxuduğum, biz oxuduğumuz deyir mahnılar və elə Türkan Şəbnəm kimlərin oxuduğu mahnılar daha sevilir, daha çox onlar tanınır, biz tanımır. Qurban olum, elə ki, sən də tanınasan, elə sən də seviləsən. Deməli ki, sevilirik ki, biz varıq ki, bu mahnılar dinlənirsən, mənim tamaşaçımı təhqir eləyə bilməyərsən, bunu sənə ixtiyarın yoxdur. Yox, bir ilk növbədə heç kimi... Deyir, qram deyir, onu o tamaşaçını qazanmışıq. Mən sizin yarıcısı olsaydım, belə bir cavab verərdim. Bəyəm, siz tamaşaçıya zorla deyirsiniz ki, yandır, aç mənə. Bəs mən də onu deyirəm, bunu sevir də tamaşaçı. Bunu artıq sən qəbul eləməlisən. Və sən bizim həmkarımızsan. Nəyən ki, sən ümumiyyətcə bizim haqqımızda danışanlar. Siz bizim həmkarlarımızsınız. Mən o qədər həsrətliklə hər zaman söyləmişəm ki, niyə Türkiyə şov biznesində, məsəl üçün, bu yaxınlarda Adil Qaraca ilə biz çox gözəl bir duet ifa elədik. Çox belə, çox gözəl bir duet ərsiyə gətirdik. İşlər çox qəşəng, hər biri Türkiyədə hazırlandı. Mən bugün fikirləşirəm, deyirəm ki, Adil ilə çıxdıq efirə və Alişan, İsmail Yeka və kimlər o efirə qoşuldular. Onun o uğurlarına sevinərək onu təbrik elədim. Niyə Türkiyə şov biznesində birlik var, bizdə yoxdur? Biz bir-birimizdən nə istəyirik ümumiyyətcə? Kənardakı ona paxıllıq eləyəcək. Niyə? Çünki sən ruzu qazanırsan, ayaq üstə durmağı bacarırsan, ailə idarə eləyirsən, hər bir şeyin özündən asılıdır, kiməsə möhtac deyilsən. Onu deyən insanlar kiməsə möhtac olan insanlardır. Özü-öz işi ilə, sənəti ilə pul qazana bilir. Mən bunu açıq aydında deyirəm. Yəni, düşünürsünüz ki, paxıllıqdır kökündə dayanır. Anır, bugün, bilirsən, mən illərlə özümə ev arzulamışam. Və mənim illərlə evim olmadı. Mən kirayələrdən o qədər ailəmlə zülüm çəkdim. O qədər əziyyət çəkdim. Hər kirayədən çıxanda bir veşimiz qalırdı o kirayada. Ödəniş eləyə bilmir. Hə, ya ödəniş eləyə bilmirdik, ya ev yastırdı ki, çıxmaq lazımdır. Mən hər kirayədən çıxanda bir peşim qalırdı orada. Bayaq... Çörəyimiz ayrı, işimiz ayrı, nə istəyirik biz? Eyni siz dediyinizi mən də öz üzərimdə yaşamışam. Yəni, belə deyim də, mövzudan biraz uzaq olsa da, sizə yenə sənətçi, yəni... Sizin dediyinizdə paxıllığınızı çəkir. Mən də ümumiyyətlə başqa sferanın insanları bilmirəm. Niyəsini bilmirəm. Onun niyəsini deyim. Allah təala insana ruzu yazır. Allah təala insana şans verir. Bir işıq verir, bir ulduz verir.
Və o ulduz, o ışıq, o çörək sənin üzərindədirsə, kənardakı ona paxıllıq eləyəcək. Niyə? Çünki sən ruzu qazanırsan, ayaq üstə durmağı bacarırsan, ailə idarə edirsən, hər bir şeyin özündən asılıdır, kiməsə möhtac deyilsən. Onu deyən insanlar kiməsə möhtac olan insanlardır. Özü-öz işi ilə, sənəti ilə pul qazana bilir. Və mən bunu açıq aydında deyirəm. Yəni, düşünürsünüz bugün, ki, paxıllıqdır kökündə dayanır. Anır, bugün, bilirsən, mən illərlə özümə ev arzulamışam. Və mənim illərlə evim olmadı. Mən kirayələrdə o qədər ailəmlə zülüm çəkdim. O qədər əziyyət çəkdim. Hər kirayədən çıxanda bir beşimiz qalırdı o kirayada. Ödəniş eləyə bilmirdik. Hə, ya ödəniş eləyə bilmirdik, ya evi istəyirdik ki, çıxmaq lazımdır. Mən hər kirayədən çıxanda bir beşim qalırdı orada. Hər dəfəsində o ev dəyişmək, Allaha bir tək yalvardığım olurdu ki, mənim anam, məni Allahım sevindirməsən də, mənim anam atamı sevindir. Ki, mən onlar üçün bir ev alım, ki, bacım başını salmaq üçün bir ev alsın ki, və heç kimə möhtac olmasınlar. Kiminsə qapısında qalmasınlar. Söz deyirəm. Mən anamla elə bir evlərdə yaşamışıq ki, səni inandırım ki, biz soyuqda donmuşuq da, yəni o pəncərə var, ha, o pəncərəni kloqla bağlamışıq, anar, kloqla bağlamışıq. Amma qalmışam mən o evlərdə. Bugün mənə çıxıb kimsə deyəndə ki, nə oxuyursan, uçurumdur, filan kəsiz, ixtiyarınız yoxdur. Heç kimin ixtiyarı yoxdur ona. Çünki mən əziyyətdən gəlmişim, bəli. Bugün gedin, oxuyun, işləyin, çalışın. O pulu qazanın. Mən heç bir kişiyə bugünə kimi möhtac olmamışam. Heç kim mənə deyə bilməz ki, Türkanə mən baxmışam, evini eləmişəm, illərlə çalışdım. Elə bir gözəl yerdən Allah mənə ev nəsib elədi ki, şəhərin elə bir gözəl yerindən. Allah olmayanlar. Olmayanlar orada yaşaya bilir. Olmayanlara qismət. Bəli. Çox sevindim. Çox sağ olun. Əslində və sizin nə cür... Yəni, mən əmin olmuşam və mən görmüşəm siz nə cür əziyyət çəkirsiniz və ən tələb olunan sənətçilərdən gənc nəslinin arasında yəni, dəfələrcə görmüşəm, mənim vasitəmlə sizi məclisə istəyiblər, istər burada, istər xaricdə. Yəni, bugün valla pis oxuyana da belə, yaxşı oxuyana, yəni lazım deyil fikir bildirmək, lazım deyil. Bir dənə də yəni, bəy var şöhrət adında. Bəli, bəli, dostumuzdur bizim, çox yəni, gözəl. Yəni, Demet hanım onu paylaşanda mən heç popçu başa düşmədim ki, Azərbaycandır nədir. Səhər gedirəm onu makyaj eləməyə, hələ starda işlədiyim bir vaxtda. Bütün storiesinə baxıram, paylaşıb, görürüm, ləhcə, şivə oxşuyur, nəsədir. Makyaj eləyirəm mən Mustafa öz ailəmdə. Mustafa Gecəli ilə duet oxumuşdu. Yox, duetindən qabaq öz mahnısını, hansısa mahnısını şeyləmişəm. O qədər qurur verici andı. Bunlar, mən ona makyaj eləyən vaxtı danışır. Ay, çox gözəl şarkı. Sonra bilindi, deyir ki, sənin Azərbaycanından dedim, hə. Yəni, o da bilin, bir növ bilirsiniz nəyə dayanır. Sizlər, gənclər, bugünkü zamanənin damarını tutmuşsunuz. Sosial şəbəkə zamanəsidir və bir növ fərq eləmir, hind ritmləri ola bilər, fərq eləmir nə ritmlər ola bilər. Onun üzərindən onu böyür başına rəndəliyib buraxmışsınız və o da yayılıb. Əgər kimsə bunu bacarmayıbsa, bu artıq onun problemidir. Əslində, Azərbaycan musiqisi o qədər zəngindir. Azərbaycan musiqisi doğrudan da yəni çox zəngindir. Elmira xanım var idi, bizim xalq artisti, səhv eləmirəmsə. Elmira xanım Hind mahnısı oxuyurdu o zaman. Elmira Rahimova olmalıydı, əgər bəli, səhv eləmirəmsə. Zamanında bu xanım necə gözəl ifa eləyirdi o Hind mahnılarını. Flora xanım Kərimova, bəli. 14 yaşında. Yəni, niyə bugün o Hind mahnıları və yaxud da Özbək mahnıları tənqid olunur ki? Çünki sizin hər birinizin musiqinizin içində bir çalar var ki, orada Hind musiqisi də var, Özbək də var, Azərbaycan ritmi də var. Qoy zəngin olsun da. Yəni, şəxsən öz adıma deyim. Dəfələrcən Sevda Ələkbərzadənin adını eşitmişəm Türkiyədə.
çox qürurlanmışam. Röya xanımın adını eşitmişəm. Şəbinəm xanımın öz mahalı. Yəni hər kəsin öz yeri fərqlidir. Düşünmürsünüz ki, bu bir növ PR-dır. Bugünkü gün. Valla Anor, inanırsınız, sonra çıxdılar dedilər ki, bizə elə reklam lazım deyil. Biz əslində reklam istəmirik. Yəni bizim sənətimiz var. Sənətiniz ola bilər, əlbəttə. Biz sənəti olan insanlara da çox böyük hörmətim var. Sənin səsin ola bilər. Amma insanın içindəki ürək o qədər gözəl olmalıdır. Sənin ürəyin zəngin olmalıdır. Konkret cavab istəyəcəm Türkan xanım sizdən. Yeni nəslin bir nümayəndəsisiniz. Yəni özünüzə görə sevilirsiniz, özünüzə görə tamaşaçınız var. Hətta tamaşaçı kütləviz mənəm deyən müğənnilərdən bugünkü gündə daha da yetərincə qat-qat çoxdur. Bu ad çəkməyəcəm. Sizin kimi yeni gələn nəsillərin arasında onlar da populyardır və sər və ilaxı. Top 5-lik desəydim, Türkan Vəlizadə özünü neçənci yerdə görərdi. Amma konkret. Yəni mən digər adamların adını çəkmirəm. Özünüz bilirsiniz, yəni sizdən bir il tez gələn, bir il gec gələn. Hə, başa düşürəm. Ümumilikdə 7-8 nəfərsiniz. Anar, qısa cavab verəcəyim. Əgər mən bugün bu qədər uğur əldə eləmişəmsə və bugün sevilirəmsə, bugün müəyyən layihələr eləmişəmsə, hər zaman özümü birinci gördüyümə görə bu yerdə. Birinci də görürəm. Sona qədər də belə olacaq. Və mən heç kimə, mən heç ağlımdan o adlar ümumiyyətcə keçmir. Çünki mən ümumiyyətcə sevmirəm sıralamaqda olmalı özüm. Əslində o və, gözəl xüsusiyyətdir. Hə, mən demişəm də ki, heç məni o sıralamalara qatmıyım. Amma mən elə ilk öncədən də qarşıma məqsəd qoymuşam. Hər zaman, hər işdə özünü birinci görəcəksiniz. Özü kimsə görməyə bilər, məsəl üçün, deyə bilər ki, əşir, niyə görə birinci? Mən özümü birinci görürəm və məsləhət də görürəm ki, hər kəs birinci özünü sevsin və birinci görsün özünü. Çünki, məsəl üçün, bugün mən oxuduğum mahnılar var ki, onları mən sıralamaya da düzə bilmərəm. Onların hər biri mənim üçün birincidir. Çünki mən o mahnılarla sevilmişəm və çörək qazanmışam. Ona görə mən mahnılarım da deyir ki, hərəsi mənim üçün öz uşağımdır. Mənim uşağım olmasa da belə, gördüyüm işlərin hər biri mənim üçün çox əzizdir. Pərviz müəllimlə necə tanış olmuşsunuz? Əslində, Pərvizlə məclislərin birində tanış olmuşuq. Bir haradasa il çoxdur, bir 10 il olar, 12 il olar. Təxmini necə olub? Bax, xırdalıqlarına qədər istəyərəm. Hansısa bir məclisdə tanış olduq, orada Pərviz Damla xanımla onda ifa eləyirdi. Yəni, düz duetləri olmasa da belə el şənliklərində ifa eləyirdilər. Sonra elə mən, məsəl üçün, Pərvizlə tanış olandan sonra məclisdə elə oxuyurdu. Mən oxuyurdum, o doğru gəlmişdi Meyxana ifa eləməyə. Onda Damla xanımla ifa eləyirdi. Sonra belə tanışdığımız oldu. Sonra ortaq dostlarımız var idi. Elə oldu ki, bir yerdə otururduq. Yeri gəlmişkən mövzunu unutmayın. Damla xanımın ifasını bəyənirsiniz. Çox bəyənirsiniz. Mən də çox bəyənirəm Damla xanımın səs diapazonunu, Damla xanımın ümumiyyətlə strategisini çox bəyənirəm. Çox bəyənirəm. Çox, çox. Əkcə bilir. Yəni, çox strategili bir xanımdır. Çox yerini bilən, böyük-kiçik bilən, yəni, buraxdığı mahnılar, belə. Keçək Pərviz müəllimə, hə, el şənliyində. Hə, keçdə el şənliyində tanış olduq belə. Ondan sonra da yəni, qərarlaşdıq və bir dostumuz var, o da dedi ki, bəlkə duet oxuyasız, Pərviz özdə məsəl üçün dedi ki... Həmin günü ora gedəndə hazırlıqlıydınız ki, siz Pərviz Bülbülə ilə tanış olacaqsınız. Mən Pərviz Bülbüləni məclislərin birində gördüm əslində və sonra yenə deyirəm, ortaq dostlarımız var idi, belə tanış olduq və heç anır, ağlımdan belə keçirməzdim ki, yəni mən onunla bir duet eləyərəm və yaxud da ki, nə isə alınar, yəni heç... Əslində, mənim ürəyim çox, deyir ki, başladı özünü tərifləmək, amma elə deyil də. Ürəyim çox safdır və ağlımdan o neynəyə bilərəm şeyləri həmin vaxtlar keçmirdi, amma indi keçir. Bu zəhər zaman keçdikcə insan puxtələşir və qarşındakına güzgü olaraq getməlisən. Amma elə getməlisən ki, o insan heç ruhu belə incinməməlidir.
Neyse, böyle tanış olduk ve duetimiz, duet yok idi. Moskva'da tedbirlerin birinde Perviz dedi ki, Vegas, Crocus City'de konsert olacak. Orada çok büyüdü zalı, haradasa bir 10 bin, 16 bin, səhv eləmirəmsə adam tutur. Mən o konserte getdim, pulsuz getdim. Biletimi de aldılar, Perviz dedi ki, gedəm mənden orada qəşən bir şey oxuyarıq. Mən oran gözlənilmədən, hazırlıqsız, aşık canlanı ilk olarak elə Vegas'da ifa elədik canlı canlı. Ondan sonra tamaşa bir günün içinde səhər ayıldım ki, ilahi, bütün saytlar, bütün herkes bizi paylaşır. Aşık Canan'ı ve hemen konsertten. Hemen günden qabaq ama Perviz təklif eləmişdi efirlere mənimle çıkmak ve Perviz demişdi ki, çok güzel bir layihamız var. Yeni bir hanımdı, Türkan hanımdı. Məni heç bir efir çıxartma. Dəvət eləmədi. Belə, neyse. Sonra da artık fikirləşdi studiya versiyasında yazaq duetleri. Bu minvalla da biz devam elədik ve çok uğurlu alındı. Ve fikirləşdim ki, bugün Aygün xanım ve Namik Qaraçıxuruldan sonra Türkan Perviz duetleri sevilir. Ve bu belə de olacak anır. Belki de neçə ildə oxumasaq bir yerdə, yenə də oxusaq, yenə Türkan Bəyazadə ve Perviz Bülbülə sevilir. Trendə düşmək asandır ya çətindir? Açıq etiraf istəyirəm, çünki kulis daxili dedikodular var trend barədə. Sanki, mən şəxsən özüm görmüşəm, xalq artistinin mahnısı reklamda, mən filmə baxıram, reklamda çıxır. Hə, artıq orada pul qoyulur ona görə. Yəni pul qoyulanda... Ödənişlə qoyulursa əgər, açıq danışacağım. Məsəl üçün, neçə ildirdən tanınıram, artıq 7-8 il olar. İnan ki, anar, bir manat belə olsun reklama pul vermədim. Məcə Pərvizin bir gözəl dəsti xətti var. Yəni, o insanın o qədər ağıllıdır, işini o qədər çox sevəndir. Sadəcə olaraq onu həvəsləndirmək lazımdır, həvəs gəlməlidir. Amma bu aralar nə seç aylardır, mən Pərvizin üzünü görmürüm. Bu yaxınlarda da zəng açdım özüm. Ve halını, əhvalını tuttum. İndi inşallah ki, vaxt eləyərik, görüşərik. Çox duetiniz oldu, ama Perviz Bülbülə ilə 20-yə yaxın duetimiz olan duetiniz qədər sevilmədi. Sizcə nədəndir bu belə? Hər zaman söyləmişəm ki, tamaşaçı ilk olaraq neyi görür, neyi eşidir, neyi duyursa, onu da kabul edir onlar. Sonradan mesela için. Ama mesela için ben Perviz de diğer hanımlarla duet oxuyubdu. Ben de diğer beylerle, hanımlarla duet oxumuşam. Herkesin öz yeri var. Ama ilkdir de. İlk sevilir her zaman. O diğer oxuduğumuz mesela için sənətçi dostlarımız var ki, onlarla da oxuduğum mesela duetlere bakıram ki, fikir verirəm ki, onların da öz tamaşaçı mesela için kütləsi var da, o tamaşaçının o duetlere de qulağı asır. Yeniliklər mütləq eləmək lazımdır. Bugün deyirlər ki, muğam oxumaq lazımdır, estrada oxumaq, qurban olun. Muğam oxuyanlar zaten var. Estrada oxuyanlarımız var ve biz o estradanı... Mən bugün estrada da oxuyaram, muğam da oxuyaram, pop da oxuyaram. Digər, mən fikirləşirəm ki, o çıxırlar deyirlər ki, siz oxuduğunuz janr... Biz oxuduğumuz janr məncə nə janrdır ki, bu janr. Janrlara niyə bölürsən? Niyə bölürsən janrlara? Biz oxuduğumuz bugünkü o tərz var, ki tərzə bölürlər. Neçə il bundan qabaq oxunu böyük o tərzlər. Niyə onların... Amma o zaman da anar inansan həmin adamları daşqalaq eləyirdilər. Sadəcə olaraq bugün o əməkdar artistlər, məsəl üçün rəhmətə gedənlər də var. Mən adlarını çəkmək istəmirəm. Bugün onların mahnılarından elə bizlər bəhrələnirik. Halbuki o vaxt onları da deyirdilər ki, nə oxuyurlar, bunların oxuduğu nədir? Zaman, vaxt gələcək ki, illər keçəndən sonra. Bugün o bizə deyilən bir şeylər var ki, bunlar nə oxuyurlar? Valla elə bizim mahnıları oxuyub bəhrələnəcəklər. Trendə düşmək asandır ya çətindir? Açıq etiraf istəyirəm, çünki kulis daxili dedikodular var trend barədə. Sanki, mən şəxsən özüm görmüşəm, xalq artistinin mahnısı reklamda, mən filmə baxıram, reklamda çıxır. Hə, artıq orada pul qoyulur ona görə.
ödəniş. Yəni pul qoyulanda ödənişlə qoyulursa əgər açıq danışacağam. Məsəl üçün neçə ildir də tanınıram. Artıq 7-8 il olar. İnan ki anar bir manat belə olsun reklama pul vermədim. Pərvizlə olan duetlər də oxuduğum mahnılarda tamaşaçının trend aktivliyi. Bəli, bəli. Hətta mənim YouTube kanalımda heç tamaşaçı kütləsi yox idi, çox az idi. Amma mənim mahnıma bir günün içində 100.000, 200.000 baxış gəlmişdi. İnsan deyir ki, gərək, deyir, yox, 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 olmaz, əsla eləyəmərəm, eləməm demək olmaz. O söz atanlar var idi ya. İçlərində əməkdar artistlər də var idi. Mən üzümdən böyülərəm. Mənim hər birinə çox böyük hörmətim var, amma o cılız-cılız danışanlar var idi ki, hansı ki, trend belə getdi, bu trend nəyə lazımdır? Bugün 1000 dollar, 2000 dollar qoyurlar trendə reklamına və mahnı gəlir, biri olur. Hər kəsin qabağına çıxır. O demək deyilir, pulu verir ki, iminin biri olmalıdır trend. Xeyr, o qədər reklam olmaq. Görürsən, deyirsən ki, mən başqa bir mahnı və kinoya baxıram və gəlir, o çıxır qabağına. Deməli ki, reklama o qədər pul qoyulub ki, YouTube-da nə açırsan, o çıxacaq. Gün ərzində mən 5 dənə məkan dəyişdim. Öz evimdə oldum, iş yerimə gəldim, dostlarım gilə yetdim. Hətta o mənəm halq artisti, adını çəkmək istəmirəm ümumiyyətlə. Yəni, 5 məkanda reklam kimi qarşıma çıxdı. Yəni, yapay zəka, YouTube sırf onu elə işləyir ki... Bəlkə də sən dediyin o halq artistindən əlavə, bu dəqiqə hamı istəyir ki, mən trend istəyir. Demirəm, trend nə deməkdir, amma bugün hamı istəyir, trend biri olsun. Mən, əzizim, illər bundan öncə trend biri yaşamışam, mən bugün trend maraqlandırım. O əməkdar artistin adını çəkmədiyinə görə mən istəyirəm sənin elə etir kamera qarşısında dəyişim. Depresiya yaşayam. Ya ad, konkret? Yox. Qərar sənindir. Nə olar, anar, nə olar, eləmə. Amma mən sənə bir şey deyim, möyrəli qızam, kəs getsin qurbanım. Əlvizi aşağı salam. Sabah görəcəksiniz. Oy. Türkan xam, bilirəm ki, canınız qurban, narahatsız. Amma ekrana da baxa bilərsiniz. Çox möhtəşəm dəyişimdir, çox, çox. Yəni, məncə siz özünüz, necə Xatirə xanım çox möhtəşəm dəyişdi, mən çox bəndim. Deməli, Anar, bəlkə neçə ildir ki, mənim saçım necə qısa deyil və fikirləşməzdim ki, heç bu saçları kəsərəm. Əslində, belə deyim də, xoşum gəlir dəyişimlə, amma ürək eləmirdim. Bunu da indi sən elədiyinə görə indi gör kim eləyib Anar ağa kişi. Təşəkkürlər. Ona görə olar. Bizim sənət elə bir sənətdir ki, yəni bu tez-tez bu dəyişim olmalıdır, amma sima dəyişməməlidir. Məsələn, müəyyən əməliyyatlar olur son zamanlar, görürəm axı əməliyyatları. Yaraşan da eləyir, yaraşmıyor, amma mən də martda inşallah əməliyyat eləyəcəyim. Çox düzgün fikirdir. Ümumiyyətlə, birinci pillə ümumiyyətlə yenilik sevir, inqilabı sevir. Birdə olmaq üçün heç nədən qorxmamalısınız. Yəni, bu bir növ o qədər... Sənətçilər var ki, xaricdə səs yoxdur, amma sırf birdə qalmaq üçün daha nələr eləmirlər. Bayaq qeyd eləziz Türkan xanım, sənətdə dostum yoxdur. Həqiqətən mi elədir? Deməli, illərlə deyir ki, o təcrübə gərək olmalıdır. Mən dost canlıyam, mən dostlarımı çox sevirəm. Amma son zamanlar anladım ki, doğrudan da bu sənətdə dost deyilən bir şey yoxdur. Çünki heç kim istəmir. Hal-hazırda da, yəni, belə deyim, sənət dostum var, Şəbnəm Qəhrəmanova. Belə deyim ki, elə bütün gün demək olar ki, işimiz olmayanda bir yerdəyik və dərdimiz, sirrimiz də bildir. Bir də fikirləşirəm ki, sona qədər də belə olar. Amma digərləri də yenə çox istədiyim, belə deyim də, dostlarım olub. Mən dəyişkən insan deyiləm və dəyişkən insanları da sevmirəm. Ətrafımda dəyişkən insan görən kimi həmin insanlardan uzaqlaşıram. Bunu özümə artıq qanun kimi qoymuşam ona.
Və fikirləşirəm ki, insanın özünün fikri olmalıdır. Əgər dost-dostdan nəyisə güdürsə, umursa, ondan istifadə eləyim deyə deyirsə, o dost deyil. O sadəcə olaraq istifadəçi insandır və həyatda özünün mövqeyindən başqa, özünün cibindən başqa, özünün qazancından başqa heç bir şey fikirləşməyəcək, pulu sevəcək. Pulu sevən söhbət insan... Söhbət kimdən gedir? Ətrafımda olan bir neçə insanlar var idi. Onda belə deyə bilərik ki, siz zərbə yemişsiniz. Zərbə yeməmişəm, zərbəni özlərinə vurdular ki, mənim kimi insanı yəni itirməklə. Çünki mən bugündən sonra fikirləşmirəm ki, o insanları yaxınıma buraxaram. Salam sağ ol eləyərəm, bir problemlər olar, yenə telefonum 24 saat açıqdır. Amma artıq o yaxınlıq, ürək yandırmaq, canım yanır, bu yazıqdır. Nə yazığı? Yazıq söhbəti yoxdur. İnsan istifadəçi olmalı. Mən indi anladım söhbət kimdən gedir. Yox, bir neçə adam var. Yəni, çünki mən o xanımı tanımıram. Yox, xanım da var, bəy də var. Var o kəşfiyyətdə bir dənə video çıxdı və siz orada çox ağlayırdınız, çox belə höngür-höngür. Çünki mən 24 ildə bu işdə işləyirəm, süyünü, gözyaşları və təhlükəni kilometrdən görürəm. Həmin o xanımdan gedir sözlər. Yox, yəni bir neçə insan var ki, ondan... Nəyisə, məncə nəyisə. Hər kəsin Allah yolunu açıq eləsin, hər kəsin Allah ruhu simbol eləsin. Pulu, deyir ki, pulu sevmək olar. Amma puldan öncə özünü sevməlisən. At çəkmədən bir, yəni, deyək ki, məsəl üçün, Fatma Nisə və yaxud da başqa at qoyaq. At çəkmədən nə baş verdi tamaşaçılar, yəni, bilsinlər. O pulu sevmədən deyirsiniz, nə oldu? İmami deyirəm, mən anar. Mən onu bir adama kökləmirəm ki, mən bir-birinə qarğış döküb, bir-birinə üzr istəyirəm, belə sözlər deyən insanlar gördüm ki, yəni sonra belə can, ürəyim, nəfəsim... At çəkmədən, yəni o pul məsələsi nə olub? Yəni o sizin gedəcəyiniz tədbirə gedib və yaxud da sizi hansısa tədbirdən belə deyim, uzaqlaşdırıb, necə olub? Mənim ümumiyyətcə kimsə hansısa tədbirdən uzaqlaşdıra bilməz. Çünki əgər məni sevən tamaşaçı məni istəyirsə ki, o tədbirdə görsün və o nə olur olsun məni tapacaq. Yaxşı, bəs necə olub? Nə deyib xətir bizə? Bax, bir tək onu bilim. Mən xətirimə deyim, sadəcə mən böyümüşəm artıq. Sadəcə olaraq mən məndən istifadə edən insanları, mənim, belə deyim, kimisə yoxluğunda mənim yanımda olub öz yoxluğunu, yanındakı insanın yoxluğunu dolduran insanlar görmüşəm. Görmüşəm. Türkan xanım, nələr görmüşəm? Nələr? Sırtımda bıçaq izlərindən yer yox. Sumkasının zamanında daşıdığım insanla arxamca nələr deməyiblər. Amma mənim də bir insan kimi bir yerdə, bir yerə qədər bir... Səbrim var. Səbrim var, xətirimə dəyən bir məqam var. Bax, o məqamı bilmək istəyirəm. Bu dəqiqə siz hal-hazırda üst-örtülü danışırsınız, bir növ öz əleyhinizə danışırsınız. At çəkmədən konkret nə olmuşdu? Yox, at... At çəkmədən. Deyirəm, axanlar, o bir nəfər deyil ki, bir neçə nəfərdir. Açığı deyim də, dost bilib dost dediyim və xoşbəxtçiliklərini istədiyim bir neçə insan var ki, onların suniliklərini gördüm. Özünüz gördünüz? Özüm gördüm. Suniliklərini gördüm. Onların pula qaçmaqlarını gördüm. Onların... Mən fikirləşdim ki, mənim yanımda olmaq onların bir planlarıydı. O planlarını doldurdular zamanında və... Hətta bu qədər. Bəli, bəli. Planlarını doldurdular, təklif planlarını. Və çəkildilər elə öz layiq olduqları yer. Mənim yanım onlar üçün çoxdur. Yəni, belə çıxır ki, dostluğa xəyanət etdilər. Hə, dostluğa xəyanət. Yəni,
illərlə görə-görə gəldim. Mən fikirləşirəm ki, əslində, insandır da, səhv eləyir, nə olar ki, düzələr. Yenə qəbul eləyirəm, yenə deyirəm ki, olsun. Çox böyük. Yenidən yenə eyni, məsəl üçün, bir insan eyni çox şeyi təkrarlayırsa. Çox böyük səhvdir. Bir insan bir səhvi bıraxdısa, ona... Mən açıq deyim, bugünkü gün təkliyi daha çox sevirəm. Ona görə də fikirləşirəm ki, elə təklik daha gözəldir ki, özüm öz, belə deyim də, kiməsə niyə can yandırım ki, səhərsi gün o insan qədir bilməyəndən sonra? Kiməsə niyə kömək eləyim? Mamanın bir yaxşı sözü var, deyir ki, deyir Türkan, nə pisliyə elə, nə yaxşılıq elə. Ümumiyyətcə çəkil qırağa. Və mən bugünkü gün bəli çəkilmişəm qırağa. Öz işimlə, öz sənətimlə, öz yolumla məşğulam. Yəni, dost deyilən bir şey yoxdur bu həyatda. Dost valideyindir. Düzdür. Mənim iki bacım var. Balaca bacım mənim Allah elə Allah. Çox sağ olun, hər zaman dostumdur. Bir də yanımda Şəbnəm Qəhrəmanovadır, o da yəni yenə mənim dostumdur. Və valla illərlə görmüşəm ki, heç Şəbnəmlə danışmadığımız vaxtlarımız olub, düzdür, elə dalaşmamız olmayıb. Amma inanın ki, bir dəfə olsun, yəni mən o insandan pislik görmədim, arxamca danışmaq görmədim, kiməsə satılmaq görmədim. Ona görə elə tək olsun, olsun yanımda. Bəsdir. Türkan xan, Pərviz Bülbülə ilə bir ara küslü qaldınız. İlk addımı kim attı barışıq üçün? Küslü qaldıq deyəndə ki, ümumiyyətcə neçə ay demək olar ki, heç bir-birimizi görmədik. Addım da deyəndə ki, bir tədbirə dəvət olduq və o tədbirdə bir yerdə çıxış elədik. Yenə heç nə olmamış kimi danışdıq. Bizim ümumiyyətcə xəsiyyətimiz hər ikimizin də elədir. Məsəl üçün, aylardan bir-birimizi görməyək, danışmayaq və ya da o nədənsə incisin. Biz bir tədbirə düşdüksə, elə bir ki, elə bir şey olmayıbdır. Yəni... Çünki Anar, bizi ümumiyyətcə duet baxımından, Pərvizdən çox sevirlər. Və biz tamaşaçını heç vaxt intizarda qoymaq, yəni mən hər zaman demişəm ki, Pərviz, tamaşaçını intizarda qoymaq olmaz. Bugün tamaşaçı səni sevirsə, bu Allah tərəfindən verilən böyük bir şeydir və bunun mütləq şəkildə qədrini bilmək lazımdır. Və mən açıq bir şey deyəcəm, bir neçə gün bundan qabaq Pərvizdə zəng açdım. Dedim, gəl yeni bir şey ifa eləyək, mənim əlimdə də mahnı var və yaxud da sən yazdığın mahnılardan. Mənə dedi ki, inşallah, yəni müsait deyiləm, danışarım. Ondan sonra da daha heç bir şey demədim. Bir növ haradasa etiraz etmiş kimi olmalıdır. Bəlkə də. Səbər. Onun inciliyi əslində məndən bilirsiniz nəyə görə olur? Nəyə görə? Mən əvvəl Pərviz kimdənsə birincilərdə duet oxuyanda mən çox pis olmuşdum. Fikirləşirdim ki, niyə də tamaşaçı bizi bir yerdə istəyir də, niyə başqasından oxursan? Sonra fikirləşdim ki, heç olmaz da, o insanlar da qoyur, ruhsu qazansınlar. Və Pərviz də bugünkü gün mən kimdənsə, məsələn, duet oxuyanda hiss edirəm ki, bir qısqançlıq duyğusu keçirdim. Yəqin ki, onunla əlaqəlidir. Yəni, son duetdən sonra olub da, Türkan xanım. Bir neçə duet oxumuşam, o duetlərdən sonra onsuz da bu hadisələr yaşanırdı. Son vaxtlar sırf dəb düşüb. Yəni, təbii ki, bu sırf yeni gələn nəsildən söhbət gedir. Çünki sizdən öncə ikilər türk sənətçilərdən duet oxuyublar. Mən birinci etmişəm, mən birinci etmişəm və yaxud da məndən sonra kimsə edir. Amma necə baxırsan? Etmisən et də, yəni etməlisən də, bu sənin sənətindir. Yəni bunu əlinə bayraq alıb göydə neynə məcəlisiniz? Ki, indi siz tamaşaçıya özünüzü necə göstərmək istəyirsiniz? Tamaşaçı sizin mahnınızı, işinizi, bunu görmək istəyir. Tamaşaçını bəzi sözlərlə yorub bezdirmək lazım deyil. Bir-birlərinə əslində kənarda deyiləsi sözü anar. Televiziyada deyirlər, bir-birinə nəyəsə qırğınlı eləyirlərsə televiziyada eləyirlər. Müəyyən tərbiyəsizliklər varsa onu televiziyada olunmaz, ayıbdır. Yəni, efirin efir qaydaları var. Ən azından deyir incə sənət, mədəniyyəti təbliğ eləmək lazımdır. Qırğın davalarla gündəmdə qalan müğənnilər, onların müddəti çox az olacaq. Yəni, buna inanın ki, mən belə görürəm.
Qaldı ki, türk müğənnilərlə ifaya, valla, mən öz, məsəl üçün, özüm haqqında danışıram. İlk olaraq Doğuş bəylə duet oxumuşam və içərdə, belə deyim də, o ekip söhbəti var. Haradasa bir 80 nəfər adam var idi ki, içərdə. Bunun rəqqasları var idi, bunun köməkçiləri var idi, operatorlar var idi, bütün ekip. 80 nəfər, 80 nəfər demək olar ki, adam işləyibdir o klipin üzərində, məsəl üçün. İlk olaraq Doğuş bəylə, bəli, bir neçə il bundan öncə, ondan sonra da bu yaxınlarda Adil Qaraca ilə. Amma mən bunu bayraq eləyib əlimdə demərəm ki, mən ilk oxumuşam türk müğənnisi ilə, yəni öz yaşıtlarıma deyirəm yəni. Mən ilk oxumuşam, mən bunu eləmişəm, indi siz gəlin arxamca, ay Allah gör, indi mən elədim, bunlar da eləyəcəklər. Lazım deyil, işimizi görün, işimizi çıxardın ortaya, gedin çörəyinizi qazanın. Onu qalmış olsa, valla yenə deyirəm, Doğuş bəylə olan klipimizi, mahnını biz gərək hər dəfə mən əlimdə bayraq eləyəm ki, orada 80 nəfər komanda olub, 80 nəfər, yəni bilirsiniz nə deməkdir bu? Bir toyun, elə bir banketin, tədbirin adamı deməkdir. Təşəkkürlər gəldiniz. Çönüm. Təşəkkürlər ki, gəldiniz. Çox sağ olunlar, mən təşəkkür edirəm. Məncə saçınızı heç vaxt uzatmayın. Çox möhtəşəm görsənirsiniz. Çox sağ olun. Və uğurlar. Minnətdaram, mən səni çox sevirəm, dəyərli dostumuzsan. Xırda bir tövsiyədə bulunacağım. Can. Baxın, bu sanki ona bərabərdir ki, mən yoldan keçənə deyim ki, gəl mənim məkanıma. Kim nə deyir desin, aralarında dəyərli sənətçilər də var, hörmət elədiyim sənətçilər də var. Fikir verməyin, çünki siz hamıya bir-bir evinə girib demirsiniz ki, gir mənə baxış qoy, like qoy, məni dinlə. Tamaşaçının gözü tərəzidir, özü seçir. Öz zövqüdür. Amma yenə deyirəm, neçə vaxt bundan öncə istəyirdim ki, doğrudan da ki, bir anarın sehirli əlləri mənim üzümə dəysin, daha da gözəlləşim. Mən bugün vallah deyirəm, tamaşaçılara da deyirəm, doğrudan da öz gözümün şahidi oldum ki, yəni belə makyaj doğrudan mən görməmişəm. Təşəkkürlər. Yəni çox az müddətdə və elə bir ki, sehirli bir şey üst düzəldi və gözəlləşdi. Çox minnətdaram. Nə yaxşı. Anar canım, nə yaxşı dostumuzsan, nə yaxşı sən Azərbaycana səni anan bəxş eləyibdir. Təşəkkür edirik. Məncə, Türkan xanım çox müdrik xanımdır və özü də verilişdə etiraf elədi ki, məhz öz yaşıtlarının öz eyni ildə oynan başlayan bəy xanım fərq eləmir. Yəni, onun bir növ rəqibləri arasında özünü bir nömrə elan elədi. Müdrik ifadəsini ona görə işlətdim. Çünki Türkan xanım öz düşüncəsində, yəni tamaşaçısı qərar verər təbii ki buna, olduğu pilləyə onları qaldırmaq istəmədi. Çünki Türkan xanım onların adını çəksəydi, bəzən kimlə nə danışırsan, nə cür danışırsan, söz dünyada ən güclü silahdır. Sözlə insanı qaldırıb göylərə də çıxartmaq olar, 1-30 saniyənin içində öldürmək də olar. Məncə, onlar da, yəni, ona cavab versəydilər, Türkan xanım düşünürdü ki, öz olduğu pillədən onların olduğu pilləyə düşə bilər.